Ha, Safaviler Devleti. Mali mevzu dolu 1501-1736. İllər ərzində biz bu günləri 16-cı əsr Səfəvilər dövlətinin tarixi haqqında danışacağıq. Bayaqları biz danışdıq, dedik ki, əsasını kim qoydu bu dövlətin? İsmail. Şah İsmail tərəfindən qoyuldu. Düzdürmü? İlk paytaxtı harı oldu? Təbriz. İlk paytaxtı demək oldu Təbriz. Və Səfəvilər dövləti Şah İsmailin vaxtında Azərbaycanın düzdür, bütün əraziləri vahid şəkildə birləşdirildi. Amma hələ mərkəzləşmiş dövlət yaratmaq mümkün olmadı Şah İsmailin vaxtında. Mərkəzləşmiş dövlətin yaranması başa çatacaq 1551-ci Təhmasibin. ildə Təhmasibin. Amma Şah İsmail bizə dəqiq qoy. Şah İsmail Şirvanşahları özünün asılı vəziyyətə sala bildi və bununla da bütün özünün hakimiyyətini bütün Azərbaycan ərazilərində yaya bildi. Amma 1501-ci ildə Təbrizi ələ keçirəndən sonra Azərbaycanın müəyyən bir hissəsi hələ də Ağqoyunlu hakimiyyəti altında idi. 1501-ci ildə hələ də Ağqoyunlu hakimiyyəti altında idi. Və Ağqoyunlu Murad Mirzə Şah İsmailın Təbrizdə hakimiyyət sürməsi ilə barışa bilməz. Ona görə də 1503-cü ildə Təbrizə doğru hərəkəti keçdi. Şah İsmail ona nə qədər dil töksə, dedisə ki, biz qohumuq, gəl bir yerdə dövlət idarə eləyək, sənə mən Əcəm İraqın verərəm, oranı idarə eləyərsən və s. və o bunun heç bir sözünə qulaq asmadı. Heç bir sözünə qulaq asmadı və gəldi 1503-cü ildə Həmədan yaxınlığında Almabulağı döyüşü baş verdi. Burada alma bulağı. Bu döyüşün tərəfləri deməli dediğim kimi Ağqoyunlu Murad və Şah İsmail olmuşdur. Bu döyüş Ağqoyunlu dövlətinin ikinci qolunun da süqut etməsi ilə atacaq. Başa çatdım. Nəticələndi də belə deyək. Aha. Vəssal, deməli, Almabulağı döyüşü artıq Şah İsmailin dövründən danışır. Şah İsmail, yəni 1501, bayaq şeyx haqqında danışdıq, indi şah. 1524. Aydındır. Nəticələndi, yəni Ağqoyunlu dövlətinin ikinci qolunda süqut etməsi ilə nəticələndi. Aha. Bundan sonra, bu qələbədən sonra Şah İsmail belə deyək də Səfəvilərin hakimiyyətinin mərkəzi İrana da yaydı. Səfəvilərin hakimiyyətini bu dövrdə. Bir dəqiqə, deməli. 1504 1510-cu ilə qədər tutulan ərazilər. Deməli, İranın mərkəzi ondan sonra bir dəqiqə, İranın mərkəzi. Sonra Ərəb İraqı ondan sonra deməli Diyarbakır. Diyarbəkir, Şərqi Anadolu, bəli, Şərqi Anadolu və daha sonra 1510-cu ildə Dərbənd. Pardon. 1510-cu ildə Dərbənd tutulur. Və bununla da Dağıstanın feodal hakimləri də birinci Şah Tamam, bekle. İsmail hakimiyyətini qəbul etməli olurlar. Oraya yazıram, Dağıstanın feodal hakimləri tabi olur. Tabi olur. Aydındır. Bu dövrlərdə deməli Səfəvilər dövləti yarandığı dövrlərdə Osmanlılarla münasibətləri heç də pis deyildi. Osmanlı dövləti II. Bəyazit o dövrdə Səfəvi dövlətini rəsmən tanımışdı. Yəni Ona oğlum diye müraciət eləyirdi. bəli, o deməli məktublaşmalarda oğul ata deyə müraciət edirdilər bir-birlərinə. Bəyazit onu məsləhət gördü ki, sən yəni üzünü çevir get Xorasan tərəfi, yəni bu bir tərəflərlə məşğul ol. Yəni sənin nə işin var? Yəni bu bir Şərqi Anadolu'da, Diyarbakır. yəni qərb tərəflərlə sənin nə işin var? Tutmuşsan bu tərəfləri, əcəb eləmişsən. İndi əsas sənin üzün o tərəflər olsun. Bu tərəflər mənlik, o tərəflər sənlikdə. Yəni belə, Lord bunu belə izah edir. Aha. Şah İsmail da özünü Uzun Həsənin varisi sayırdı və Ağqoyunlu sərhədlərinin bərpa eləməyə çalışırdı. Amma eyni zamanda o
Şərqdə Teymurilər dövləti ilə də yaxşı münasibətləri olmuşdu. Teymuri Hüseyin Bayqara. Teymur deməli Hüseyin Bayqaranın dövründə deməli onunla yaxşı münasibətləri olmuşdu. Amma 1507-ci ildə Şeybanilər Teymurilər dövlətinə son qoyurlar. Teymurilər ailəsinin sülaləsinin son nümayəndələrini də ailəlikcə qətlə yetirirlər və bundan sonra Şeybani xanın əsas məqsədi o idi ki, İranı və Azərbaycanı da tutsun. İranı və Azərbaycanı da tutsun, öz tərkibinə qalsın. O, ümumiyyətcə, özündən qərbdə güclü, güclü həm də şiyə olan Səfəvi dövlətinin yaranması ilə barışa bilməzdi. Və bir neçə dəfə Şah İsmailə provokasiya dolu məktublar yazır. Axırıncı məktubunda da yazır ki, mən həccə gedirəm. Özə şah deyə müraciət eləmirdi ona. Deyir ki, İsmail, mən həccə gedirəm. İsmail Bahadır. Həccə gedirəm mən. Sən gələrsən yolda qabağıma çıxarsan, məni yəni şey qulluğumda durarsan da, yəni bu mənimdə. Yəni sən mənim nökərimsən. Belə bir məktub yolluyur ona. Şah İsmail də əvəzində deyir ki, yox, mən Məşədə gedirəm. Yəni gələcəm ora, yəni orada da səninlə görüşəcəm. Yəni burada artıq mesaj verir ki, yəni hazır ol da, yəni mən gəlirəm o istiqamətdə. Və elə dediyi kimi də olur 1510-cu ildə. Mərv döyüşü baş verir. Mərv döyüşündə Şeybani xanın qüvvələri yenə də hərbi hiylə nəticəsində, yəni Şah İsmailin sərkərdəlik məharəti nəticəsində Şeybani xanın hərbi qüvvələri tamamilə darmadağın edilir və bu qələbə nəticəsində Səfəvilər dövlətinin əraziləri yazaq bura 1. Səfəvilərin əraziləri Amudəriya çayına qədər genişlənir. Yəni, Mərvdi, Bəlxdi, Heratdı, bütün bu ərazilər, Xorasan əraziləri keçir Səfəvilərin tərkibinə. Buradan iki nöqtə qoyun, yazın. Deməli, Mərv, yazıcıda qalsın deyə. Bəlx, Herat. Yəni, bir sözlə Amudəriyaya qədər Dəryaya qədər Xorasan. Xorasan əraziləri keçir Səfəvilərin tərkibinə. Və ikinci də ki, Səfəvilər imperatorluğa çevrilir. Bəli, bəli, böyük imperiyaya çevrilir. Bu, məsələn, Uyğur dövlətindən Moyonçur, böyük Hun dövlətindən Mete, məsəl üçün deyirəm, sonra Göytürklərdən Muğan, Franklardan Böyük Karl, Səfəvilərdən də Şah İsmail. Bunların dövründə dövlət imperatorluğa çevrilmişdir. İndi qayda xəritəyə, mən xəritə ilə istəyirəm göstərim sizə, yəni təxmini. 1510-cu ilə olan vəziyyət, yəni Səfəvilərin 1510-cu ilə olan vəziyyəti, bax belə. 1510-cu ilə qədər Səfəvilər bax bu qədər ərazini ələ keçir. Bu, Amudəriyə çayı bax buradır, Amudəriyə. Aydındır, Mərv ərazisi bax buralar, buralar Mərvdir. Xorasan, bunun hamısı Xorasan gedir, bax bura, görürsün bura. Bura Xorasan gedir. Aydındır. O dövrdə deməli qərbdə də Osmanlı dövləti vardı. Osmanlı dövləti də heç də yəni bu ərazilər hamısı Osmanlılara baxırdı. Burdan da bu tərəfdə Məmlük dövləti vardı. Bax Misir ərazisində. Aydındır. Yəni o dövrdə şərqdə əsas 3 dənə böyük dövlət. Osmanlı, Səfəvi və Məmlük dövləti mövcud idi. Və Səfəvilərin bu qələbələri Osmanlılarda da çox böyük, yəni təşvişə səbəb olmuşdu. Osmanlılar da onların Azərbaycanla bağlı, şərqlə bağlı işğalçılıq planları vardı və özlərindən şərqdə belə qüdrətli dövlətin yaranması, həm də Şiyə dövlətin yaranmasını istəmirdilər. Bunun həm də başqa səbəbi də vardı. Ona görə ki, Osmanlının yarısı hətta mən deyərdim böyük bir qismi Şiyə türkmən əhali idi. Ələvi bəkdaşilər də belə deyək. Və onlar öz yəni ki bu Azərbaycanda, İranda, bax, belə güclü dövlətin yaranması, həm də Türkmən Şiyə dövlətinin yaranması onlar üçün də cazibə mənbəyinə çevrilmişdi. Aydındır. Onlar da istəyirdilər ki, üsyan eləsinlər və qarışsınlar, birləşsinlər Səfəvi dövlətinə. Fikrim çatırmı? Bu da eyni zamanda Osmanlıları narahat edən cəhətlərdən biri idi. Və bu dövrdə Osmanlıda hakimiyyətə gəlir Sultan Səlim, öz atasını öldürərək hakimiyyətə gəlir və buna görə də Şah İsmail
ondan yani hiç təbrik eləmir. Yani onu hiç deyim, taxta çıxma mərasimində heç iştirak eləmir. Yani ki elçi göndərmir təbrik eləmək üçün. Və Sultan deməli Səlim hakimində gələn kimi onun birinci işi olur ki, Səfəvilərə qarşı baş müftidən deməli fətva alsın. Aydındır. Sultan Səlim hakimində gələn kimi baş müftidən fətva alır. Ki Səfəvilərlə müharibə müqəddəs müharibədir. Aydındır. Və bütün qüvvələrini toplayır, Şah İsmailə qarşı hücuma keçir və nəticədə 1514-cü ildə Çaldıran döyüşü baş verir. Öncə əvvəl Şah İsmail heç iştirak eləmirdi, yəni müharibədə iştirak eləmirdi. Aydındır, onunla döyüşmək fikri olmuyor heç vaxt Şah İsmailin. Elə Şah İsmailin yəni müharibəyə cəlb edən Səlim olur. Onu mən deyim ki, əvvəlcədən, əvvəl-əvvəl bəli, Şah İsmailin Osmanlılarla döyüşmək niyyəti olub. Bu məqsədlə hətta o Avropalılarla əlaqələr də saxlayıb, burası bəllidir. Xüsusən də Portuqallarla əlaqə saxlayıb, Portuqallardan oldu silah almaq istəyib. Amma Portuqallar, bunun əvəzində də Portuqallara Hörmüz boğazında möhkəmlənməklərinə göz yumur. Amma Portuqallar da illərini eləmirlər. Və bundan sonra, onda elə Bəyazid idi hakimiyyətdə. Bəyazid ona məsləhət görür ki, yəni sən mənlə toqquşana kimi ged elə şərq torpaqları, Çindir, Hindistandır, oraları tut. Yəni mən tərəflərlə sənin işin olmasın. Bundan sonra Şah İsmail, yəni Osmanlılarla heç bir işi yox idi. Nə də o torpaqları ələ keçirmək fikri də yox idi. Aydındır. Amma Sultan Səlim səbəblərin belə deyək də onların gözünü qırmaq, ondan sonra onun ərazilərini işğal eləmək üçün fürsət axtarırdı özünə. Səbəblər dövlətini yox eləmək üçün əlinə fürsət axtarırdı və 1514-cü ildə Çaldıran döyüşü ona bu fürsəti verir. Çaldıran döyüşündə Osmanlı ordusu səfəvlərdən 2 dəfə çox idi və həmçinin Osmanlı ordusunda oldu silah mövcud idi. Səfəvlər isə oldu silahı istifadə eləmək istəmirdilər. Oldu silahdan istifadə eləmirdilər. Aydındır. Və bu döyüşdə təbii ki, bildiyimiz kimi, yəni səfəvlər məğlubiyyətə uğruyur. Məğlub olur. Şərqi Anadolu itirirlər. Anadolu itirilir. Və Sultan Səlim Təbrizi tutur. Amma Təbrizi tutsa da o burada möhkələnə bilməyib geri çəkilir. 3 gündən sonra geri çəkilməyə məcbur olur. Aydındır. Bu da belə. Bu da Səfəvilərin, yəni ki, dövrü. Şah İsmail Səfəvilər dövrü. Bundan sonra danışaq indi Təhmasib haqqında. Təhmasib neçəncidə də hakimiyyətə gəlir? 1524. 1524-dən 1576-ya qədər hakimiyyətdə olur. Bəli. Siz mənə deyin görün, Təhmasib hakimiyyətə gələrkən ölkədə hərc-mərclik baş alıb getdi. Bunun səbəbi nə idi? Bunun səbəbi nə idi? Birinci növbədə bu müharibənin fəsadları. Yox. Yox. Kim deyə bilər? Onu kim deyəcək? Müəllim, həm də o 6 yaşlı idi axı, yəni, ona görə. Bax, düz. 9 yaşlı, 10 yaşlı. 9 yaşlı var, düzdür. Bəli, bəli. Məsələn, bax, Əbu Səid nə oxşarılıb şəhər verir. Əbu Səid də az yaşlı olduğuna görə, onun da yaşlı olduğu vaxtlarda dövlətdə hərc-mərclik, ara müharibələri baş verirdi. Aydındır. Amma o böyüyəndən sonra, artıq, belə deyək də, daxil çəkişmələrə son qoydu. Deməli, yazıram bura. Az yaşlı vaxtlarında ara çəkişmələri baş verdi. Böyüdükdən sonra isə daxili çəkişmələrə son qoydu. Və mərkəzi hakimiyyəti güzləndirdi. Aha. Mərkəzi hakimiyyəti güzləndirdi. Və bunun dövründə bunun əsas məqsədi o olub ki, Azərbaycanın ərazilərində başqa bir dövlət olmasın, ancaq Səfəvilər dövləti olsun. Yəni, Azərbaycanın mərkəzləşməsini başa çatdırmaq. Bu məqsədlə, əvvəl 1538-ci ildə Şirvanda olan qarışıqlıqdan istifadə edərək Şirvanı tutur. Düzdür. Evet. Və buranın ilk bəylərbəyi kim olur?
Əli Qasım Mirzə. İlk bəylər bəyi şahın qardaşı olan Əli Qasım Mirzə olur. Əli Qasım Mirzə. Düzdürmü? Lakin Əli Qasım Mirzə 1547-ci ildə üsyan qaldırır. Üsyan qaldırandan sonra, daha doğrusu 1548-ci ildə üsyan qaldırır və bu üsyandan sonra qaçır, məlub olaraq qaçır Osmanlı Sultanı yanına və Osmanlı Sultanı Sultan Süleymanın Azərbaycanın yeni yürüşünə səbəb olur. İndi bu haqqda danışacağıq. Və bu üsyanda Şəkillər də kömək edirlər Şirvan deməli Şirvan üsyançılarına, yəni Əli Qasım Mirzəyə. Ona görə də 1551-ci ildə 1551-ci ildə Toyğun bəy Qacarı göndərir, deməli qorçularla bir yerdə göndərir Şəkiyə və Şəki hakimliyinə son qoyur. Son qoyur. Və buranın da ilk bəylər bəyi kim olur dedik? Toyğun bəy Qacar. Bəli, Toyğun bəy Qacar. Və bax bu tarix Qacar. Bax bu tarix 1551 tarixi sayılır Azərbaycanın mərkəzləşmiş dövlətinin çevrilməsi. Aydın mərkəzləşmiş dövlətin yaranmasının başa çatması. Yəni Şəki hakimliyinə son qoyuldu, Şirvanşahlara son qoyuldu və Dərbəndlər sualəsi. Dərbəndlər sualəsi də bəli 1538-də deməli son qoyulur. Aha. İndi bunun daxili siyasət haqqında bir iki cümlə deyək, sonra keçək xarici siyasətlə bağlı. Biz belə dedikdə, yəni ki, daxili çəkişmələrə son qoydu, ondan sonra mərkəzi hakimiyyət gücləndirdi. Şirvanı ələ keçirdi, Şəkini ələ keçirdi. Bundan başqa iqtisadiyyatda da bunun bəzi tədbirləri olub. İqtisadi cəhətdən də tədbirləri olub. Qamğa bölgəsini ləğv etdi 1565. Bəli. 1565-də Qamğa bölgəsi ləğv olundu. Qamğanın ləğv olunması ilə deməli Azərbaycanda sənətkarlıq və ticarət inkişaf eləməyə başladı. Aydınlıq inkişaf eləməyə başladı. Bundan başqa, bu paytaxtı da köçürüb həmçinin. Bəli, 1555-ci ildə Qəsbələ. Bəli, neçəncildə? 55. Amasya sülhündən sonra. Bəli, 1555-ci ildə. Niyə görə köçürür? Çünki Təbriz dəfələrlə yürüşlərə məruz qaldı. Osmanlılar tərəfindən tutulur da Təbriz. Bəli, Osmanlı sərhədinə yaxın idi, yazıram bura paytaxtı. Bəli. Osmanlı sərhədinə yaxın idi və tez-tez tutulurdu. Bu oldu bunun deməli daxili siyasəti. İndi deyəsən təzə kitablardan çıxarıblar, əvvəl Təbriz üsyanı da yazıblar. İndi amma deyəsən yoxdur, çıxarıblar. Yoxdur Təbriz üsyanı. İndi xarici siyasəti barədə danışaq. Xarici siyasətdə bunun əsas məqsədi olub ki, dövlətin bütövlüyünü qorumaq. Dövlətin bütövlüyünü qorumaq olub. Və o, yəni özü də özünün deməli əsəri var. Özü yazıb o əsəri. Özü də Rum səfirləri, yəni Osmanlılarla söhbətində, Osmanlı elçiləri ilə söhbətini ora qələm alıb. Orada adı belə deyək, təskiri Şahı Təhmasib. Yəni, Şah Təhmasib təskirəsi. Orada deyir ki, məsələn, Osmanlı səfirləri sual verirlər ki, bəs biz hücum eləyirik, gəlirik, girir sən ərazilərin ortasına, sən çıxmırsan bizim qabağımıza. Niyə? Bu da cavab verir ki, deyir, mən birinci atamın səhvini eləmərəm. Yəni, atam Şah Təhmasibi, Sultan Şah İsmaili deyir də, deyir, atam dəliqanlı kimi adam idi, yəni onun vecinə döyüldü də. Çıxırdı, döyüşür, deyirdi. Amma mən elə deyiləm. Mən bilirəm ki, sənin 200 minlik qoşunun var, mənim 40 minlik. 200 minlik qoşunun qabana 40 minlik qoşundan çıxsam, təbiidir ki, siz məni əzib də keçərsiniz. Səhvmi deyirəm? Düz deyil. Deyir, əvvəl mən fikirləşdim ki, 200 minlik qoşun gəlirsə, burada bir 200 min at da var. Yəni, qoşundan, insandan əlavə bir at da var da. 200 min olmasın, bir olsun 50 min, 60 min at, heyvan var. Ondan əlavə, hər at, özü bir dənə at deyil, hər adama 2 at, 3 at düşür. Hesablayırdım ki, belə-belə aşbazlar, ondan sonra köməkçilər falan, bu 200 minlik qoşunun sayı gəlib çıxmalı 300-350 minə. Yəni, əskərlərdən əlavə, 100-150 mində atı, ondan sonra nə bilim, başqa köməkçilər falan. Və bunlara yemək lazımdır, bunlara ərzaq lazımdır. Bunları deməli, elə biz onların yolu üstündə hər şey dağıtsaq, yandırsaq, təbii ki, bunlar uzaqbaşı 5-2 gün, 3 gün, 1 həftə qalarlar, çıxıb gedərlər. Yəni, burada çox tab gətirə bilməzdir. Ona görə məndə heyr eləyir. Deməli, bunun heç vaxtın bu, o fikirdə olmayıb ki, hücum eləsin, Osmanlılardan torpaq alsın. Əksinə, bu ancaq müdafiə mövqeyində olub. Eyni zamanda bu Şeybanilərə də qarşı mübarizə aparıb. Yəni, Xorasan uğrunda atası kimi Şeybanilərə qarşı da
mübarizə aparıb. İndi Sultan Süleymanın yürüşləri. Neçə dənə yürüş olub Sultan Süleyman? 4 dəfə. 4 dəfə Sultan Süleymanın yürüşləri. Süleymanın 14 dənə yürüşü olub, böyük yürüşü. 14-ü ilə Azərbaycan olub. Aydındır. Amma uğur qazana bilməyib. Heç birində uğur qazana bilməyib Sultan Süleyman. Aha. Birinci yürüş nə vaxt olub? 1534. Bəli, 1534. Bu da bax bu ildə Xorasanda deməli Şan təhmasib Şeybanilərlə mübarizə apardı Xorasan uğrunda. Aydındır. Bax ondan istifadə eləyərək Səfəvi qoşunlarının Xorasanla müharibəyə başı qarışdığından istifadə eləyərək hücum eləyir Azərbaycana və Təbrizi tutur. Təbrizi tutur. Amma Təbrizi tərk eləmək məcburiyyətində qalır. Niyə görə? Təbrizi tərk eləmək məcburiyyəti niyə görə Təbrizi tərk eləyir? Çünki ərzaq çatışmırdı, həm də əhalinin müqaviməti. Ərzaq çatışmazlığı, əhalinin müqaviməti və əhalinin müqaviməti. Müqaviməti. Geri qaydanda isə 1535-ci ildə Bağdadı tutur. Deməli, Bağdad Ərəb-Iraqı nə vaxt itirildi? 1535-ci ildə. Düzdür. Aha, bu birinci yürüşüydü. Buraya yazılan bir. Birinci yürüş. Aha, növbəti yürüş neçənci ildə olur? 1535. Bəli, ikinci yürüş 1535-də olur. Bir də məlim, təhmasib yandırılmış torpaq taktikasına istifadə edib birinci yürüşdə. Necə? Birinci yürüşdə. Necə? Bəli, bəli. O bütün yürüşlərində. Bütün yürüşlərində. Bəli. Yandırılmış torpaq. Hamısında. Hamısında yandırılmış. Mən bəlk dedim də, bəs bunu mən sözümün əvvəlində dedim də. Yəni ki, onun yolunu qarşısında olan hər bir şeyi yandırırlar. Niyə? Fikirləşirdilər ki, bunlar yəni gör neçə min adam gəlirlər. Onlar elə yeməyə çatmasa heç qoşuna da ehtiyac yoxdur. Qayda çıxıb gedəcək. Həqiqətən ağıllı fikirdir. Yəni səhv fikir deyil. Özü onu da deyim ki, bax, məhz bu taktikada Napoleona qarşı Kutuzov da istifadə edib. Napoleona qarşı Kutuzov da istifadə edib. Moskvanı yandırır, bəli. Moskvanı da tərk edir, çıxır gedir, bütün hər şeyi dağıdır ki, onun yolunun üstündə. Ki, o gəlsin burada tab gətirə bilməsə, elə həqiqətən də elə də olur. 1535-ci ildə ikinci yürüş. İkinci yürüş nəticəsində deməli, Təbriz tutulur. Amma Sultaniyəni tuta bilmirlər. Sultaniyədə qarşısı alınır. Sultan Süleyman. Aydındır. Və üstəlik Azərbaycanı yenə tərk edir. Yenə eyni səbəblərlə. Yəni ərzaq çatışmazlığı, qışın yəni ərzaq çatışmazlığı ondan sonra xəstəliyin yayılması və s. Bəli, və xəstəliyin yayılması və s. Və buna görə Azərbaycanı tərk edib çıxıb getməyə məcbur olur. Bu da oldu ikinci yürüş. Aha, deməli, birinci yürüş zamanı ələ keçirilən ərazi hara olur? Təbriz. Bağdad. Bağdad daxil olub. Təbrizi tutur. Təbrizi tutur, amma burada mülkələnə bilmir. Amma ümumiyyətlə bu iki yürüş nəticəsində ancaq Bağdadı tuta bilir. Bağdad da daxil olub. Ərəb-İraqı. Aydındır. Üçüncü yürüş. Mən bayaq bu artıq ötəri də olsa məlumat verdim. 1548-ci ildə. 48-ci ildə. Deməli, Əlqas Mirzə, bəli, şiyan edir. Şiyan edir, o qaçır Osmanlı sultanının yanına, onun təhrik edir ki, Azərbaycana yürüş eləsin. Və bu dəfə yenə də yürüş edir, üçüncü yürüş. Aha, 1548-ci ildə. Üçüncü yürüş zamanı yenə də Təbriz tutulur. Yenə də Təbriz tutulur. Yenə də yandırılmış torpaq taktikası həyata keçirilir və eyni cür yenə də bu dəfə də uğur qazana bilmir və tərk edib getməyə məcbur olur. Və bu yürüş zamanı Əlqas Mirzə öldürülür. Əlqas Mirzə ələ keçirilərə edam edilir. Aydındır. Aha. İndi o dördüncü yürüş. Dördüncü yürüş. Dördüncü yürüş olur 1551-ci ildə. 54 mən. 54-cü ildə, üzr istəyirəm. 54-cü ildə. Özə onu da deyim ki, bu 1548-ci ildə, 1548-ci ildə bu yürüş zamanıdır. Deməli, səbəblər ilk dəfə əks hücuma da keçirlər. Onu qoy deyim. Yəni 1552-ci ildə bu, yəni bu yürüş zamanı əks hücuma keçirlər. 1552-ci ildə Osmanlı ərazilərinə daxil olub Qars ətrafını dağıdırlar. Aydındır. Yəni bu yürüş zamanı Səfəvilər ilk dəfə əks hücuma keçir. Səfəvilər. Aydındır. Dördüncü yürüş 1554-cü ildə olur. Bu
3 yürüşdən fərqi ondaydı ki, bu dəfə birbaşa Şirvana hücum edirlər. Birbaşa Şirvana hücum edirlər bu döyüşdə. Və yenə də yandırılmış torpaq taktikasından istifadə edirlər. Və bu dəfə 1504-də Buğurt qalası yaxınlığında döyüşdə Buğurt döyüşündə Osmanlılar məğlub olaraq geri çəkilməyə məcbur oldu. Aydındır. Deməli, bax, bu 4 yürüşün 4-ün də nəticəsi olur ki, Osmanlılar istədiklərinə çata bilmirlər. Aydındır. Aha. Və nəhayət, Sultan Süleyman da görür ki, yəni, bu müharibənin heç bir nəticəsi yoxdur. Yəni, onsuz da qalib gələ bilmir və sülh bağlar bunların arasında. Hansı sülh müqaviləsidir o? Amasya sülh müqaviləsi. Bəli. Yazıram buradan, deməli. Amasya sülh müqaviləsi. Neçənci ildə imzalanır? 1555. Çeynənmiş sual var, yəni Amasya sülh müqaviləsi ilə eyni ildə bağlanan sülh müqaviləsi hansıdır? Ağzbaq. Deməli, Amasya müqaviləsi. Burada bir dənə Gürcüstan sözünü yadınızda saxlayın. Şərq-Qərb sözünü yadınızda saxlayın. Baş Şərq həmişə səfəvlərə verir. Şərq. Şərq, Gürcüstan və oradan şərqdəki ərazilər, yəni Azərbaycan. Bunlar səfəvlərin əlində qalır. Qərb tərəfsə, qərb. Yəni, qərbi ərazilərdə, qərbi Gürcüstan, ondan sonra Vandan qərbdəki ərazilər. Ərəb İraqı və s. Bunlar da keçir Osmanlılara. Yəni, detallı yazsa. Ki, məsələn, burada şərq-qərb söhbətini yazıram ki, bəzən çaşdırmaq üçün yazırlar ki, qərbi Gürcüstan çeşitli səfəvlərə. Yəni, yox, diqqətli olun. Deməli, şərqi Gürcüstan, Azərbaycan, sonra, Gürcüstan, Azərbaycan, ondan sonra bunlar keçir, deməli, səfəvlərə və Qərbi Gürcüstan ondan sonra Bağdad da daxil olmaqdır, yəni Ərəb İraqı da. Bu da keçir Osmanlılar. Və beləliklə, Amasya sülh müqaviləsinin bağlanması ilə Osmanlı Səfəvi müharibələrinin birinci mərhələsi başa çatır. Birinci mərhələdə başlamışdı 1514-cü ildə. Aydın da 1514-cü ildən 1555-ə qədər davam edən Səfəvi Osmanlı müharibələri başa çatır. Aydındır və bu döyüş, bu müharibələrdən dərhal sonra Şah Təhmasib paytaxta köçürür. Hara? Qəzvinə. Qəzvinə. Hər üç yürüşün oxşar cəhəti nədir? Təbrizdə yürüşü. Təbrizlə Osmanlılarla mübarizə. Məğlubiyyətin nəticələnməsi Osmanlılar tərəfindən. Məğlubiyyətin. Hər dörd yürüşün oxşar cəhəti bəli. Osmanlıların geri çəkilməsi və səfəvilərlə Osmanlılar arasında olması. Və yandırılmış torpaq taktikası. Yandırılmış torpaq taktikası və Azərbaycan ərazilərinin müharibə meydanına çevrilməsi. Çevrilməsi, bəli. Birinci, ikinci, üçüncü yürüşlər arasında oxşarlıq nədir? Təbrizin tutulması. Yəni, o bayaq saydığımız cəhətlərdən əlavə Təbrizin də tutulması. Bəs üçüncü yürüşün, üçüncü yürüşün digərlərinə fərqi nə idi? Bəli, birbaşa Şirvana. Yox, o dördüncüdədir. Dörddə Şirvana yürüşdür. İlk dəfə və üçdə əks hücuma keçməsi. İlk dəfə olar əks hücuma keçərək, Ərzuruna, Vana, Qarsa qədər əraziləri tutub dağıdır və yenidən geri qayıdırlar. Aydındır. Yəni, burada səbəblər xeyli qənimətlə geri qayıdırlar. Və dördüncü yürüşün digərlərində fərqi nədir? Şamaxıya. Buğurt qalası ətrafında döyüş olmasa. Deməli, şahs təmasından sonra hakimiyyətə gəlir. Deməli, burada hakimiyyətlə yenə mübarizə başlayır. Heydər Mirzə ilə İsmail arasında. Şahs təması bu öndən sonra. Və belə deyək də, İsmail hakimiyyətə gəlir. İkinci İsmail. Bu da cəmi bir il hakimiyyətdə olub. 76-77-yə qədər. Aydındır. Bir il hakimiyyətdə olur və bu bir il ərzində o, ümumiyyətcə, çox zülümlər görmüşdü atasından. Ömrünün 20-li türmədə keçirmişdi. Və çıxanda da çox, nətə deyimi, belə mənasız qətillər həyata keçirirdi. Ümumiyyətcə, bunun dinlə də bağlı siyasəti vardır, düzdə o burada yoxdur. Yəni, o üç dənə xəlifə var, Əbu Bəkir, Ömər, Osman. Bunların lənət olunmasının qadağan eləmişdir. İkinci İsmail. Aydındır, onların lənət olunmasının qadağan eləmişdir. Amma o kitabda yoxdur, ona görə onu boş verək.
Və bir dənə onu bilək ki, dövləti gücləndirmək üçün mübarizə apardı. Apardı. Təbii ki, Qızılbaş əmirləri ilə apardı. Apardı. Və suiqəst nəticəsində öldürüldü. Yalnız suiqəsti yadınızda saxlayın. Deməli, Gödək Əhməddi, budur, ondan sonra Qızıl Arslandı. Bunların hamısı suiqəst nəticəsində öldürüldü. Bu da belə. Ondan sonra hakimiyyətə gəlir Məhəmməd Xudabəndə. Məhəmməd Xudabəndə. Məhəmməd Xudabəndənin dövrünün nələr baş vermişdi? 1587. İradə zəif adam idi. Bunun dövründə mərkəzi hakimiyyət tamamilə zəiflədi. Bu da özbək kimi, yəni ancaq eş işlətlə məşğul oldu, ancaq xanımı həyata keçirirdi. Bütün dövlət. Məhdi Ülya həyata keçirirdi. Həmçinin bu dövrdə artıq Fars ünsürləri də üstünlük qazanmağa getkədə başlayırlar. O da Məhdi Ülyanın hesabına. Və bunu da eşidəndən sonra, deməli, bura yazıram elə, mərkəzi hakimiyyətin zəifləməsi. Və bunu da eşidəndən sonra Osmanlı Sultanı 3. Murad Səfəvilərə qarşı yeni bir müharibəyə başlayır. Görürsünüzmü? Yəni, özünüz də şahidsiz də, yəni Osmanlılarla müharibələr, hamısını Osmanlılar başlayır. Yəni, bizi günahlandırırlar ki, siz bizə nə bilim, arxadan zərbə vurmuşsunuz falan, amma halbuki özləri başlayır bir müharibə. Heç birində yəni Səfəvilər Osmanlılara hücum eləmir. Hamısında Osmanlılar başlayır. Aha. Yeni müharibə başlayır. 1578-1590 müharibəsi. Müharibənin döyüşləri mən bura yazıram. Birinci deməli Çıldır döyüşü. 1578. Bu döyüş nəticəsində Səfəvilər məğlubiyyətə uğruyur və Şərqi Gürcüstanı itirir. Burada da məğlub olmasının səbəbi qüvvələr nisbətində. Bir də qızılbaşlarının özlərinə həddən artıq güvənmələri. Yox, birliyin olmaması. Birliyin olmaması. Deyir orada belə bir şey deyir ki, Qacar xanı eşidir ki, orada məsəl üçün təkəllərin xanı orada işləyəcək döyüşdə. Qəsdən geri səkiləcək, qoy təkəllər qırılsın. Təkəllər tayfasının üzvləri orada qoy qırılsın. Kim çatır? Yəni belə bir şey görmüşdür. Və bu döyüş nəticəsində, bu nəticəsində yazın, belə bir ox qoyun, yəni nəticəsi. Nəticəsində, deməli, Şirvan itirildi. Və tezliklə Qırım xanlardan hücuma keçir Azərbaycana. Qırım xanları da gəlirlər və 1578 Molla Həsən döyüşü. Axsu çayı sahilində Molla Həsən döyüşü. Bu döyüşdə artıq Qızılbaşlar qalib gəlir. Qırım xanı Şirvan azad edilir. Bəli, Şirvan azad edilir. Qırım xanı məğlub olur. Şirvan azad edilir. Adil yəni. Əsir alınır. Əsir düşür. Aha, bu da belə. Sonra bu döyüşdən sonra yenə də amma Dərbəndə ala bilmirlər. Dərbənddən başqa bütün Şirvan əraziləri azalır. Dərbəndə tutmaq mümkün olmur, yəni yadınızda qalsın. Sonra 1583-cü ildə hələ ki Osmanlılar elə də böyük bir uğur qazanmır. 1583-cü ildə Niyazabad döyüşü olur. Niyazabad döyüşü olur. Aydındır. Və Niyazabad döyüşündə yenə də Səfəvilər qalib gəlirlər. Qızılbaşlar. Kırım qudları, Osmanlı qudları. Amma belə deyim də şahın oğlanları arasında mübarizə, belə deyim də yəni Qızılbaş əmirləri arasında mübarizə və s. Səfəvilərə qüvvələrini birləşdirib müharibə aparmağa imkan vermirdi. Eynən bizdə o 88-94-cü illər müharibəsi dövründəki olduğu kimi. Və bundan da istifadə edən Osmanlılar yenidən Şirvanı ələ keçirirlər. Yenidən Şirvanı ələ keçirirlər. 1583-cü ildə 83-də deməli Çuxur Səd vilayətini tuturlar. Çuxur Səd tuturlar. Sonra 1585-də birinci Sufyan döyüşü olur. Bəli, birinci Sufyan yazar. Çünki ikinci Sufyan 1605-də olacaq. Sufyan döyüşü olur. Və bu döyüş nəticəsində Təbriz tutulur. Təbriz Osmanlıların əlinə keçir. Düzdür, tezliklə Həmzə Mirzə Təbrizdən onları vurub çıxartsa da, özə bu Təbriz bu dəfə əllərinə keçdiyi dövrdə, yəni Osmanlıların əlinə keçdiyi dövrdə Qeysəriyyə bazarı da yandırılır. Bəli. Yandırılır. Yəni biləsiz, əhali qarət edilir. Qeysəriyyə bazarı yandırılır. Çox
tezliklə Osmanlılar Təbrizdən çıxmağa məcbur olar, amma yenə də birlik olmadığına görə həmçinin Həmzə Mirzə də, Şahın oğlu Həmzə Mirzə də öldürüldüyünə görə müqaviməti təşkil etmək mümkün olmur və Osmanlılar demək olar ki, 1586-89-cu illərdə Azərbaycanın əksər hissəsini ələ keçirir. Bir orada qalır Qarabağ, bir Qaradağ, həm Qarabağ, həm Qaradağ. Həm də deməli Xalxal, Lənkəran, bax bu ərazilər, Ərdəbil, Xalxal, Lənkəran. Qalan bütün ərazilər hamısı keçir Osmanlıların əlinə. Və elə bu dövrdə də 1587-ci ildə Şah Abbas hakimiyyətə gəlir. İndi buranı silirəm. Növbəti izahı verirəm. Buranı da silirəm. Aha, deməli Şah Abbas dedik hakimiyyətə gəlir. Müharibənin gedişini gözlə. Neçənci ildə? 1587. Neçənci ilə qədər hakimiyyətdə olur? Mən ancaq burada bu günləri 16-cı əsrdir dərsimiz. Ancaq islahatlarından uzaq başlanacağam. Ondan o tərəfi qalacaq. Aydındır. 1624. Necə? Heç ilin deyirdim 1629. Ha, 1629-a qədər hakimiyyətdə olur. Və Şah Abbas hakimiyyətə gələn kimi Osmanlılarla müharibəni dayandırmaq haqqında fikirləşir. Çünki eyni vaxtda həm də Xorasan da işğal olunur. Eyni vaxtda, yəni Osmanlılarla müharibə gedə-gedə Özbəklər doğrudan hücum eləyib Xorasanı da ələ keçirir. Beləcə dövlətin varlığı müzakirə mövzusu olur. Türkiyə qarşısında qalır. Bəli. Ona görə məcburi şəkildə nə olur olsun Osmanlılarla sülh danışıqlarına oturmağa məcbur olurlar. 1590-cı ildə İstanbul sülhünün şərtləri nədir? 1. Ərdəbil, Azərbaycan, yəni səbəblərə qalan ərazilər. Ərdəbil, Xalxal, Qaracadağ və Lənkəran. Lənkəran. Bax, bu ərazilər qalır səbəblərə. Qalan bütün Azərbaycan. Bütün Azərbaycan. Şərqi Gürcüstan. Və İranın qərbi. Keçir kimin tərkibinə? Hansı dövlətin tərkibinə? Osmanlılar. Aydındır. Və çox ağır şərtli bir müqavilə olur burada. İlk ən ağır şərtli müqavilə, bax bu 1590-cı il İstanbul müqaviləsi olur. Aydındır mı?